İncə qızımın 7 yaşı var və müraciət edərkən Miskində çox böyük qüsurlar var idi. Biz onları korreksiya etmək üçün bir neçə metodlara əl atmışıq və onlardan masaj, nəfəs aktivinin işlənilməsi, dil gimnastikaları və danışıq kartlarından istifadə edirik. İncə qızın psixi inkişafı ləngiməsindən əziyyət çəkir. Biz onu aradan qaldırmaq üçün artıq 3 aydır ki, loqopedik dərslərimizi davam etdiririk. İnşallah ki, gələcəkdə daha da yaxşı nailiyyətlərə çatmaq üçün bizim loqopedik dərslərimiz daha da davamlı olmalıdır. Bundan da daha yaxşı olacağına əminəm.